Mehdi Sənan Zakiroğlu hərbiçidir. O vəzifəsindən suyu istifadə edib, məhkəmələrin qərarından boyun qaçırır. Kanalımıza müraciət edən şikayetçi Zəminə Mehdiyeva bildirir ki, onun kızı Rəqsanə Mehdiyeva 2014-cü ildə Sənan Mehdiyeva adlı şəxslə ailə həyatı qurub və bu evlilikdən iki kız övladı dünyaya gəlib. O, əlavə edir ki, onlar bəzi səbəbdən 24 yanvar 2020-ci il tarixdə boşanıblar və iki kız övladı az yaşlı olduğu üçün məhkəmə qərarı ilə anaya verilib. Qızların atası isə hərbçidir. Vətəndaş iddia edir ki, o, vəzifəsindən sui-istifadə edərək məhkəmənin qərarından yayınır. Buna görə də uşaqların anaya verilməsi prosesi icra olunmur. Şikayetçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, 1-ci vitse-prezident Mehriban Əliyeva və Ədliyyə Naziri Fikrət Məmmədova müraciət edərək məhkəmə qərarının icra olunub, qızların anaya verilməsini xahiş edir. Mənim kızım Mehdi Rəqsanə 2014-cü ildə Mehdi Sənan Zakiroğlu ilə ailə həyatı qurdular. Onların bircə nikahdan iki qız uşağı dünyaya gəldi. 2020-ci il yanvarın 24-də uşaqların anasına verilməsi ilə bağlı Xəzər rayon məhkəməsi qərar verdi. Sonra Apellyasiya Məhkəməsinə verdilər. Apellyasiya Məhkəməsi də 2020-ci il 10 iyunda qərarı qüvvədə saxladı. Ali Məhkəməyə verdilər. Ali Məhkəmədə yenə qərarı qüvvədə saxladı. Yanvarın 2021-ci il yanvarın 29-unda iş icra Xəzər rayon Provinsiya Şöbəsinə yönəldildi. Hələ də iş icra olunmayıb. Baş icraçı Mübariz Abbasov və icra məmuru Şəfət Nimətzadə bu işi icra eləmirlər. Mən başa düşə bilmirəm, onların maddi marağı nədir? Qanunu işi niyə icra etmirlər? Mehdi Sənan Zakiroğlu hərbiçidir. O vəzifəsindən suyu istifadə edib, məhkəmələrin qərarından boyun qaçırır. Mən Cənab Prezidentimi İlham Əliyevdən, Əziz Vitse-Prezidenti Mehriban Əliyevadan və Ədliyyə Naziri Fikrət Məmmədovdan artıq dərəcədə xahiş edirəm, bu işin icra olması üçün bizə köməklik etsinlər. Qərarlar da Xəzər rayon məhkəməsinin qərarı, Apellyasiya məhkəməsinin qərarı, Ali məhkəmənin qərarı. Xahiş edirəm, mənim qızımı bir ana kimi başa düşsünlər, mənim qızımı evladına qoşdursunlar. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfində fikirlərini dinləyib səsləndirməyə hazırıq.